Möhtərəm müsəlmanlar, dəyərli qardaşlar, bugünkü xutbəmizin mövzusu valideynlərə hörmət, onlara yaxşılıq etmək haqqında olacaqdır. Allah Azze ve Celle Quran-ı Kərimdə buyurur ki: وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا إِيَّاهُ وَبِالْوَالِدَيْنِ إِحْسَانًا. Rəbbim qəti şəkildə hökm verdi ki, ondan başqa heç kəsə ibadət etməyin və valideynlərə yaxşılıq edin. Değerli kardeşler, biz bilirik ki tövhid, la ilahe illallah bu dinin əslidir. Bütün peygamberlerin ortak dəvətidir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki: وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوحِي إِلَيْهِ أَنَّهُ لَا إِلَهَ إِلَّا أَنَا فَاعْبُدُونِ. Ey peygamberim, senden önce göndermiş olduğumuz peygamberlere məndən başqa heç bir ilah yoktur ve sadece mənə ibadet edin diye vahiy etmiş diyor Allah Azze ve Celle. Buradan da görürük ki bütün peygamberlerin ortak daveti la ilahe illallah kelimesidir. Bundan əzəmətli bir şey yoktur değerli kardeşler. Allah Azze ve Celle az önce okuduğumuz ayette ise en əzəmətli şeyi emir ettikten sonra buyurdu ki Rabbim ondan başka heç kəsə ibadet etməməyi ve valideynləri də yaxşılıq etməyi əmr etdi, hökm verdi. Bakın değerli kardeşler, tövhid ile beraber derhal Allah Azze ve Celle onunla beraber valideynlərə yaxşılıq etməyi əmr etdi. Sonra Uca Allah buyurur ki: İmmâ yeblughanna indekal kibara ahaduhuma aw kilahuma fela taqul lahuma uff. Onlardan biri, yani valideynlerden biri veya da her ikisi senin yanında yaşlanırlarsa onlara uf verediler. Subhanallah. Bakın değerli kardeşler, Arap dilinde itiraz olarak bildirilen en küçük kelime uf kelimesidir. Ondan aşağı bir kelime yoktur. Allah Azze ve Celle bize bu ayette emredir ki valideynlere uf veredemeyin. Bundan artığını ise siz düşünün. En aşağı kelime olan, en az kelime olan uf kelimesini Allah Azze ve Celle valideynlere değilmesini haram etmiştir. Mesela Allah buyurur ki: وَلَا تَنْهَرْهُمَا وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا. Ve valideynlere onları acılama, onlara kışkırma, hoş söz söyle. وَاخْفِدْ لَهُمَا جَنَاحَ الذُّلِّ مِنَ الرَّحْمَةِ وَقُلْ رَبِّ ارْحَمْهُمَا كَمَا رَبَّيَانِ صَغِيرًا. Ve tevazu göstererek rahmet kanalı onların üstüne ört ve de ey Rabbim, onlar beni kiçik işen necə terbiye edip büyüttülerse sen de onları bağışla diye bize emredir. Bakın bu ayet-i kerimede Allah Azze ve Celle hatta bizlere öz valideynlerimize necə dua edeceğimizi gösterir, bize öğretir. Değerli kardeşler, yeryüzünde var olan bütün insanlar bilir ki insanlığın en üstünü peygamberlerdir. Hiç bir sahabe, hiç bir imam peygamberlerden üstün olabilmez. Yeryüzünde insanlığın en üstünü peygamberlerdir. Bunda şek şüphe yoktur. Ve Allah Azze ve Celle bu peygamberleri Kur'an-ı Kerim'de bize tanıdarken, onların sıfatları hakkında bize haber verirken, valideynlerine karşı necə qayğıkeş olduklarını, hürmet bəslədiklərini bize haber verir. Allah Azze ve Celle Yahya peygamber hakkında buyurur ki: وَبَرًّا بِوَالِدَيْهِ وَلَمْ يَكُنْ جَبَّارًا عَصِيًّا. O Yahya peygamber valideynlerine karşı çok qayğıkeş idi. O lovğa ve üsyankar değildi. Selamun aleyhi yevme vulide ve yevme yemut ve yevme yub'asu hayya. Onun doğduğu güne, onun öleceği güne ve dirileceği güne ona salam olsun deyir Allah Azze ve Celle. Hemsinin bakın değerli kardeşler, İsa peygamber, biz bilirik ki İsa peygamberin çoxlu möcüzələri olmuştur. İsa peygamber palçıqdan bir kuş düzərlərdi, ona üfləyərdi, Allah'ın izniyle kuş onu busardı. İsa peygamber insanlara öz evlerinde ne yediklerini, ne gizlettiklerini bir haber verirdi. Ümumiyyətlə İsa peygamberin özü dünyaya gelmesi möcüzədir. Biz bilirik İsa peygamberin atası olmadan dünyaya gelmiştir. Bakın İsa peygamber dünyaya geldikdə beşikdə ikən danışır.
Və Uca Allah bizə xəbər verir bu vaxtda. Buyurur ki, İsa Peyğəmbər dedi ki, beşikdəykən وَبَرَّمْ بِوَالِدَتِي وَلَمْ يَجْعَلْنِي جَبَّارًا شَقِيًّا Rəbbim məni anama qarşı qayğıkeş etdi. Ona qarşı üsyankar, bədbəxt etmədi. وَالسَّلَامُ عَلَيَّ يَوْمَ وُلِدتُّ وَيَوْمَ أَمُوتُ وَيَوْمَ أُبْعَثُ حَيًّا Mənim doğulduğum günə, mənim öləcəyim gün və mənim diriləcəyim gün mənə salam olsun dedi. Subhanallah. Az önce dedi ki, değerli kardeşler, bütün peygamberlerin ortak daveti la ilahe illallah'tır. Ola bizim ki bir peygamberin getirdiği şeriat, kanunlar, ibadetin nezeliği başka peygamberin getirmiş olduğu şeriatten silsilebilir, farklı olabilir. Bazı ehkamlar, haramlar bir peygamberin şeriatında haram, diğer peygamberde haram olabilir. Namazı kılınma şekli mesela bir peygamberin şeriatında bir cür olmuştur, başka peygamberde ise farklı olmuştur. Lakin yegane bir şey var ki tövhidle beraber əxlaq ve o cümleden valideynlere karşı hürmet hakkında bunlar asla değişilmezdir. Yani bütün peygamberlerin ortak davetinin içinde valideynlere karşı yaxşılıq etmeyi emir etmişler. Bu da bunun ne kadar əzəmətli, ne kadar büyük olduğunu gösterir. Değerli kardeşler, Resulullah sallallahu aleyhi ve sellem bir gün minbere kalkır ve kalktıktan sonra 3 defa amin, amin, amin deyir. Sonra sahabeler deyirler ki, Allah Peygamberi, sen ne için 3 defa amin dedin? Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, Cebrail aleyhisselam geldi, dua etti ve benim de onun duasına amin demeyini istedi. Ve dedi ki, Muhammed sallallahu aleyhi ve sellem, kim Ramazan ayına yetişerse, Ramazan ayından bağışlanmadan çıkarsa onun burnu yerine sürünsün, yazıklar olsun ona. Ben de amin dedim. Neye göre değerli kardeşler? Çünkü bu kadar büyük fürsete elden kasıranlara yazıklar olsun diyedir. Sonra Allah Resulü buyurur ki, Cebrail aleyhisselam dedi ki, ata-anası onlardan biri veyahut da her ikisi sağlığında içen yanında olup da onların vesilesiyle cenneti kazanmayanın burnu yerine sürünsün ve yazıklar olsun ona. Allah Resulü amin dedi. Sonra dedi ki, ey Peygamber senin adın çekiler de sana selamat getirmeyenin burnu yerine sürünsün, yazıklar olsun ona ve Peygamber sallallahu aleyhi ve sellem amin dedi. Değerli kardeşler, bu valideynlerin əzəməti, onların haklarının ne kadar büyük olduğunu gösterir. Ümumiyyətlə bu haqda Quran-ı Kerimdə ayələr və hədislər çoxdur. Lakin vaxtımız buna yetmir, değerli kardeşler. Bakın bu ümmətdən bizim bildiyimiz ve bilmediğimiz kimseler var ki, valideynlerine xidmət ederek, onları razı salarak Allah'ın rızasını kazanan kimseler vardır. Bunlardan birini bize Resulullah sallallahu aleyhi ve sellem haber verir. Bakın, tabiinlerden Uveys ibn Amir el-Qarani adlı bir şahs vardır. Yemen'de doğulmuştur, Yemen'de yaşıyordu. Bu adam Peygamberimizin zamanında yaşamasına bakmayarak ve iman getirir. Lakin Peygamberimizle görüşmek ona müvaffak olmur. Halbuki o bunu çok istəyirdi. Ve bu haqda rivayetler çoktur. Bir gün Hazreti Ömer her defa Yemen'den hac kafileleri geldiği zaman onları karşısında durup onlara sual verirdi. Diyerdi ki aranızda Uveys ibn Amir var mıdır? Her defa soruşardı, karşısına çıkmazdı. Lakin sonradan bir gün onunla rastlaşır ve deyir ki Uveys ibn Amir sensen mi? Deyir, bəli mənəm. Deyir, sen Burak kabilesinden ve Qaran tayfasındansan ve sende alaca xəstəliyi var idi. Bədəndə dəri xəstəliyi var idi. Ve Resulullah buyurdu ki, bütün o xəstəlik sağlanmıştır. Sadece dirhem kadar, dırnaq kadar yerden başka bütün bedende o ələkələr getmiştir. Adam deyir ki, bəli doğru dedin. Ve sonra deyir ki, Hazreti Ömer o adama, Resulullah sallallahu aleyhi ve sellem buyurdu ki, Uveys ibn Amir'i görseniz, ondan isteyin ki, o Allah'tan sizin bağışlanmanızı istesin. Subhanallah. Bakın değerli kardeşler, neye göre? Çünkü Uveys ibn Amir'in yaşlı bir anası var idi. O anasına göre Peygamberimizin yanına gidebilmirdi. O kadar yaşlıydı ki ona bakacak birisi yok idi, qohum əqrabası yok idi. Lakin her defa gitmek istedikdə müvəffəq ola bilmirdi. Bir gün anasına dedi ki, ey anazam, sana bakacak bir insanlar tapmışam, icazə ver gedin Peygamberimizle görüşüp gelin. Lakin anası dedi ki,
ey Uveys, mən sənin ətrini qoxlamaq istəyirəm. Başqalarının baxması sənin baxman kimi deyildir deyir və bu fikirdən geri dönür. Burada da bizə işarətlər var ki, dəyərli qardaşlar, nə qədər baxıcı tutuşsunsa tutun valideynlərimizə, əsla sizin öz xidmətiniz kimi xidmət ola bilməz. Bizə baxmasın bu. Dəyərli qardaşlar, İbn Abbas deyir ki, Quran-ı Kərimdə 3 yerdə uza Allah bir əməli digər əmələ bağlamışdır. Bu əməllərdən biri olarsa, digər olmazsa, o zaman Allah heç birini qəbul etməz. Və İbn Abbas deyir ki, bu ayələrdən birinci Allah buyurur ki, وَاَطِيعُ اللّٰهَ وَاَطِيعُ الرَّسُولِ Allaha itaat edin və Peyğəmbərə itaat edin. Kim qalxıb desə ki, mən Allaha itaat edirəm, lakin Peyğəmbərə itaat etmirəm, bilsin ki, o adamın Allaha itaat iddiası da rədd olunmaq qəbul olunmaz. Həmçinin Allah buyurur ki, وَاَقِيمُ الصَّلَاةَ وَاَتُوا الزَّكَاةَ Namazı qılın, zəkatı verin. Və bunlar daima yanaşı gəlmişdir. İbn Abbas deyir ki, kimin zəkatı verməyə güc olarsa, bilərəkdən zəkatını verməzsə, o zaman onun namazı da qəbul olmaz. Sonda isə İbn Abbas bu ayət oxuyur, deyir ki, Ənişkurli vali valideyk iləyyəl masir Mənə və valideynlərimə şükür et, təşəkkür et, son dönüşünüz mənədir. Kim desə ki, mən Allaha şükür edirəm, lakin valideynlərimə şükür etmirəm, təşəkkür etmirəm, bilsin ki, o adamı Allaha qarşı şükür də rədd olunur. Dəyərli qardaşlar, cənnətin 8 qapısı vardır. Cəhənnəmin isə 7 qapısı vardır. Və hədislərdə cənnətin qapılarının hər birinin adı varid olmuşdur. Bilirik ki, adları nədir? Lakin cəhənnəmin qapıları haqqında doğru olan görüş olur ki, heç bir qəti bir dəlil yoxdur və cəhənnəmin biz qapılarının adlarını bilmirik. Bu cənnətin 8 qapısının birinin adı dəyərli qardaşlar birrul valideyndir. Yəni valideynlərə yaxşılıq etmək qapısı. Bu cənnət o qədər müəzzəm böyükdür ki, Rasulullah s.a.v. buyurur ki, cənnətin bir qapısının eni 40 illik gediləcək məsafə qədər genişlikdədir. Və salihlərdən insanların elə kimsələr olmuşdur ki, onların valideynləri vəfat etdikdə ağlayıb deyərlər ki, Allahın bizim üçün açmış olduğu o cənnət qapılarından bir qapı bağlandı deyir. Subhanallah. Nə qədər ki, əlimizdə fürsətlər var, dəyərli qardaşlar, valideynlərimizin gəlirini biləlim və Allah üçün onlara xidmət edelim və bu şəkildə cənnəti qazanalım. Bilin ki, nə qədər nafilə ibadət edirsiniz edin. Hətta gecə namazı qılmaqdan belə daha üstündür valideynlərə xidmət etmək. Sadəcə valideynlərlə oturub həm söhbət olmaq, onları sevindirmək gecə namazı qılmaqdan daha üstündür dəyərli qardaşlar. Biz demirik ki, gecə namazı qılmayın, deyirik ki, bunu et, həm doğru et dəyərli qardaşlar. Nə üçün Allah Azze və Cəllə Quran-ı Kərimdə daima övladlara valideynləri tövsiyə edir, amma valideynlərə övladlar haqqında tövsiyə etmir. Çünki dəyərli qardaşlar, Allah Azze və Cəllə insanların, hətta heyvanların belə fitrətində o valideynlik rəhmətini qoymuşdur. İnsan övladı nə qədər böyüyürsə böyürsün, valideynin qəlbindəki olan rəhmət, o fitrət heç vaxt sönməz, olduğu kimi qalar. Amma övladlar elə deyildir. Onlar böyüdüyü zaman bəzən bunu unudurlar. Onun üçündür ki, ərəblərdə belə bir qayda var. Əl-ma'ruf la yu'arraf bilinən bir şeyi tanıtmazlar. Və Allah Azze və Cəllə valideynlərin fitrətində o rəhməti, övladlara qarşı rəhməti qoyduğu üçün onlara tövsiyə etmir, övladlara tövsiyə edir. Təsəvvürünüzə gətirin, bir qadın uşaq dünyaya gətiribdir və ona deyirsən ki, öz övladını sev, ona mərhəmət et. Buna gərək yoxdur, çünki onsuz da o fitrətində var onun. Dəyərli qardaşlar, oxuyacağım ayətə diqqət edin. Allah Azze və Cəllə bizə Ma'aric surəsində buyurur ki, يَوْمَ يَوَدُّ الْمُجْرِمُ لَوْ يَفْتَدِي مِنْ عَذَابِ يَوْمَئِذٍ بِبَنِيهِ وَصَاحِبَتِهِ وَأَخِيهِ وَفَصِيلَتِهِ الَّتِي تُؤْوِيهِ وَمَنْ فِي الْأَرْضِ جَمِيعًا ثُمَّ يُنْجِيهِ Allah buyurur ki, o gün mücrim olan kimsə, günahkar kəs, o günün əzabından qurtulmaq üçün övladlarını fidyə verər. Öz həyat yoldaşını, öz qardaşını, ona sığınacaq verən qəbiləsini və qohum əqrəbasını və yer üzündə bulunan bütün hər şeyi fidyə verər ki, özü qurtulsun.
Alimler deyirlər ki, bu ayətə fikir verin. Burada demək olar ki, ailə fərdlərinin hər biri keçdi, lakin valideyn sözü keçmədi. Nəyə görə? Çünki o günahkar kimsə çox yaxşı bilir ki, qiyamət günü öz valideynlərini fəda verib, fidyə verib qurtulmasını Allahdan istəsə, bu Allahın qəzəbinə səbəb ola bilər. Ona görə o günahkar kimsə bunu yaxşı bildiyi üçün qiyamət günü valideynindən başqa bütün ailə fərdlərini fidyə vermək istəyər ki, o cəhənnəmin qurtulsun. Dəyərli qardaşlar, həqiqətən də əlimizdə böyük fürsətlər vardır. Ola bilsin ki, kiminsə valideyni müsəlman olmasın, başqa bir dinə mənsub olsun, ateist olsun, fərq eləməz. İslam dinindən başqa bütün dinlər rədd olunur, qəbul olunmur və küfür dinidir. Lakin hətta bir insanın valideyni müsəlman olmasa belə, biz müsəlmanlar onlara hörmətdə qüsur etməməliyik. Çünki uca Allah bizə bunu əmr edir. Baxın, Quran-ı Kərimdə uca Allah buyurur ki, əgər valideynlərin sənin bilmədiyin bir şeyi mənə ortaq qoşmağa cəhd etsələr, onlara bunda itaat etmə, lakin dünyada onlar ilə yaxşı davran deyir Allah Azərbaycan. Baxın, İbrahim Peyğəmbər dedi ki, İbrahim Peyğəmbər Peyğəmbərlərin babasıdır və İbrahim Peyğəmbər heç vaxt öz atasını adıyla çağırmamışdır. Daima ya əbəti deyərdi, ey atazan, ey atazan. Halbuki İbrahim Peyğəmbərin atası büt düzəldirdi. O adam ən böyük günah edirdi. Hətta Quran-ı Kərimdə oxuyuruz, görürük ki, İbrahim Peyğəmbər atasına ya əbətə deyir. Hətta atası deyir ki, əgər buna son qoymasam, mən səni daşqalaq edəcəyəm, məndən uzaq dur deyir, yenə ona salam verir, keçir. Baxın, dəyərli qardaşlar, bu da onu göstərir ki, valideynlərin dinindən və kimliyindən asılı olmayaraq, onların bizim üzərimizdə haqqı vardır və biz gələk bu məsələdə diqqətli olaq. Dəyərli qardaşlar, dedik ki, dinimizdə valideynlərə hörmət ən yüksək məqamdadır. Və bu təkcə Peyğəmbərimizin şəriətində deyil, bütün Peyğəmbərlərin gətirdiyi şəriətdə bu var idi. Dəyərli qardaşlar, səhabələrdən Abdullah ibn Məsud, Allah ondan razı olsun, o səhabə anası çox xəstə olur, yataq xəstəsi olur və bir gün ondan gecə vaxtı su istəyir. Abdullah ibn Məsud gedir, su gətirir, lakin görür ki, anası halı yoxdur və yatmışdır artıq. Anasını oyatmaq istəmədi yuxudan ki, əziyyət verməsin və oradan da getmədi ki, birdən uyanar və su istəyər, su içirmək lazım olmalı. Düz gecəni səhərə qədər anasının yanında keçirdi ki, ona xidmət etsin. Bəzi insanlar valideynlərə yaxşılığı səbəblikdir. Ola bilsin ki, kiminsə valideyni yaşamla vəfat edibdir, lakin yenə də genç deyil, ən azından biz bu dünyada olduğumuz sürəcə onlar üçün dua etməliyik. Onlar üçün Allahdan məğfirət diləməliyik. Bu şəkildə, ən azından bu şəkildə onlara yardımcı olaq. Dəyərli qardaşlar, bəzi müsəlmanlar, özellikle ölkəmizdə olan bəzi adətlər var ki, onlar çox təəssüflər olsun ki, bizə xristiyanlardan, ruslardan keçmişdir. Baxın, insanlar öz yaxınları vəd etdiyi zaman, valideynləri vəd etdiyi zaman gedirlər, bahalı mərmərlərdən şəkillər qoyurlar, hətta bəziləri heykəllər düzəldirlər. Və bu şəkildə öz yaxınlarını sevdiklərini iddia edirlər. Halbuki bu, əsla zərrə qədər belə olsun, valideyni sevmək, öz yaxınını sevmək deyil. Əksinə bu bidətdir, bizim şəriətimizdə bunların yeri yoxdur. Ümumiyyətlə, qəbristanlıqda şəkillərin qoyulması, mərmərlərin qoyulması, heykəllərin qoyulması bizim dinimizdə heç bir yeri yoxdur. Əksinə bu ona zərər verir. Hər birimiz müsəlmanlar gərək öz yaxınlarımıza vəsiyyət edək ki, biz öldüyümüz zaman bizləri bunu etməsinlər. Çünki bunun bizə heç bir faydası yoxdur. Bu insanlar, hətta bəzilər Allah qorusun gedirlər, faizə pul alırlar, bunu edirlər. Və inanın ki, çoxsu, bunların əksəriyyəti valideynlərini, qohumlarını sevdikləri üçün deyil, kənar şəxslərin öz valideynlərinə, qohumlarına hörmət etdiyini göstərmək üçün edirlər. Halbuki bunun heç bir hörmətə aidiyyəti yoxdur. Bütün bunlar bizim dinimizdə rədd olunandır, bizim dinimizdə qəbul olunmayan şeylərdir.